2013-2018-ci illərdə Azərbaycanda 2 milyondan çox yeni iş yeri açılıb. Onlardan 147 mini daimidir. Bu barədə Dövlət Statistika Komitəsindən məlumat verilib. Eyni zamanda aprel ayının əvvəlində muzlu işçilərin sayı 1 milyon 532 min nəfərə çatıb. Deyilən dövrdə nazirlik və idarələr, dövlət şirkətləri və dövlət səhmdar cəmiyyətləri nəzərə alınmadan Bakıda təxminən 500 min yeni iş yeri yaradılıb. Rəsmi olaraq bu ilin aprel ayının əvvəlindən Bakıda 2 milyon 266 min nəfər qeydiyyata alınıb. Paytaxtda işləyən muzlu işçilərin sayı 706 min nəfərə çatır. Qeyd edək ki, müstəqil iqtisadçı ekspertlər Statistika Komitəsinin açıqladığı bu məlumatlara çox zaman şübhə ilə yanaşaraq bildirirlər ki, yeni yaradılan iş yerlərinin ünvanları çox vaxt konkret olaraq göstərilmir.